Azərbaycan sərhəd xidmətinin qadın əməkdaşları dünəndən etibarən Latın sərhəd keçidmə dəqəsində xidmətə başlayıblar. Yamas.info xəbər verir ki, xanım hərbiçilərin Ermənistandan Azərbaycana və ya əksinə hərəkət edən ermənlərin sənədlərinin yoxlanılmasını həyata keçirirlər. Ermənistanda nəşr olunan İravon qəzeti bununla bağlı yazıb ki, hazırda Azərbaycan tərəfi Qarabağdan Ermənistana və əksinə hərəkət edən ermənlərin yoxlanılmasını həyata keçirməklə yanaşı, həm də gündəlik say kvota da qoyublar. Qəzet hidd edir ki, xanım xərbçilərin xidmətə başlamasından sonra ermənlərlə də davranışda çox böyük dəyişiklik olub. Azərbaycan sərhədçi qadınları sərhəddə keçmək istəyən ermənləri çox mehribanlıqla qarşılayıb və yola salırlar. Bu bədbaxtlar hələ də anlamayıblar ki, biz Qafqazın ən mehriban və səyyimli xalqıyız. Ermənistan parlamentinin Azərbaycan fraksiyasının deputatı Artur Xaçatryanın Qarabağdakı oyuncaq rejimin saxta bayrağı ilə bağlı səsləndirdiyi fikirlər ölkədə eləcə də Xankəndində təşvishə səbəb olub. Global Info az xəbər verir ki, Xaçatryan Ermənistan məktəblərinin birinə yeni təyin olunmuş direktorun tapşırığı ilə separatçıların əski parçasının müəssisədən yığıldırıldığını deyib. Ermənistanın El Elm, Təhsil, Mədəniyyət və İdman Nazirinin müavini Yanna Andriyasyan qrupun bundan xəbərsiz olduğunu bildirib. Bununla bağlı nazirlik hər hansı əmr verməyib. Sadəcə Ermənistan bayrağının məktəblərdə düzgün yerləşdirilməsi tapşırılıb. Qeyd edək ki, Ermənistan baş naziri Nikol Paşinyanın Qarabağ Azərbaycanın tərkib hissəsi kimi tanınması ilə bağlı bəyanatından sonra bu halın yaşanması Erməni ictimaiyyətində ciddi narahatlıq doğurub.